Nihayet ki çoxdan gözlədiyim wellness məhsullarım gəldi. Kokteyllər və suplar. Və mən bunları evə gətirdim. Evdə istifadə edib sizə göstərəcəm. Bunu mən wellnessin şeykerində hazırlayacağım. Şeykerimiz çox gözəldir. Həm adi su qabı, həm də blender rolundadır. Bunun setkası plastik və hətta dəmir setkası var ki, şarik kimi o həmin kokteyllərimizin, suplarımızın daha gözəl həll olmasına kömək edir. Və mən bu wellness məhsullarını şeykerdə istifadə edib sizə göstərəcəm. Bunun üçün mən öz şokoladlı wellness kokteylimi açıram və bunun gözəl bağlama yeri var. Çünki biz bunu açdıqdan sonra biz bunu saxlamalıyıq axı. Bunu saxlamaq üçün isə onun VIP zamoku var. Və bunun içində özünün wellnessin ölçü qaşığı var. Bir ölçü qaşığı bu wellness məhsulundan şeykerimizə əlavə edirik. Amma üstü dolu olmamalıdır. Yəni tam bir qaşıq miqdarında olmalıdır. Şeykeri açırıq. Setkanı çıxardıb şeykerə şokoladlı wellness kokteylindən əlavə edirik və üzərinə 250 ml, yəni o elə bizim Faberlic'in gözəl bir çaşqası var. Həmin o fincanla bir 250 ml edir. Suyu şeykerə əlavə edirik. Bunu əlavə etdikdən sonra yenidən həmin o setkanı şeykerin ağzına qoyub və şeykeri bərk bağlayırıq. Bağladıqdan sonra isə biz şeykerimizi elə çalxalamalıyıq ki, onun içindəki kokteyl tam həll olunsun. Çünki kokteyl tam həll olunmasa, onun tərkibində olan zülallar, multivitaminlər, kollagenlər tam həll olunmasa, kokteylin özünün dadı itəcək. Çünki tam həll olunmamış olur. Bu şokoladlı kokteylimizin artikulu 15654-dür. Mən orada qarağatlı da almışam. Qarağatlı 15653, vanilli 15650, moruqlu 15652. Tam həll olduqdan sonra kokteylimizi stakana tökürük və onun dadını çıxardırıq. Çox gözəl bir kokteyldir. Görün necə gözəl süzülür. Şokoladlı, mən şokolad sevirəm. Düzdür, mən bu kokteyli almışam arıqlamaq üçün, amma bunu arıqlamaq yox, həm də bədənin immunitetini qaldırmaq üçün də istifadə edirlər. Çünki bunun tərkibi multivitaminlərlə, minerallarla zəngindir. Alın, istifadə edin, qüvvətlənin.